Salam dostlar, bugün sizə SOS klinikasında hansı sənədlər lazım olacaq? Yəni hansı peyvəndlərin arayışı lazım olacaq və nə qədər pul tələb olunacaq, bunu izah edəcəm. Səfirlikdən mail gəldikdən sonra siz SOS klinikasına zəng vurub rezervasiya götürməlisiniz. Yəni ki, check-up üçün tarix bəlli olunur və həmin tarixdə siz SOS klinikasına yaxınlaşmalısınız və həmin SOS klinikasına yaxınlaşınca siz yaşadığınız poliklinikadan dolduğunuzdan həmin günə qədər vurulan hansı peyvəndlər vurulub onların arayışını alacaqsınız. Yəni bunu poliklinika özü bilir. Əslində pulsuz verilməlidir. Yəni ki, yəqin ki, arxivi eşitdiklərinə görə 5 manat, 10 manat xidmət haqqı deyək istəyəcəklər. Sizə, məsəl üçün, mən 92-də vardım. 92-dən bu günə qədər vurulan bütün peyvəndlərimin siyahısını almışam və ora vermə SOS klinikasına həmin peyvəndlərinə yaxınlaşmışam. Yəni, həmin arayışda vurulması gərəkən bütün peyvəndlər vurulmalıdır və 3 dənə əsas peyvənd var ki, bunlar son 10 ildə vurulmalıdır. Bunlara qızılçadır, tetanusdur, məxmərəkdir, bir də su çiçəyi peyvəndidir. Su çiçəyi peyvəndi əslində dövlət səviyyəsində vurulmur heç bir yerdə. Bunu özəl klinikada və ya SOS klinikasında vurdura bilərsiniz. Su çiçəyi peyvəndinin SOS klinikasında qiyməti 165 manatdır. Haradasa özəl klinikalarda siz onu 155 manatda tapa bilərsiniz. Və həmin arayışı siz aparırsınız SOS klinikasına və bir nəfər üçün, yəni böyüklər üçün 259 manat, kiçiklər üçün isə 159 manat 60 qəpik, böyüklər üçün də 259 manat 60 qəpik pul ödəyəcəksiniz klinikada check-up olunmaq üçün. Yəni bu sadəcə analizlər vermək üçün olan məbləğdir. Əgər onlar müayinə edərlərsə sizdə əlavə peyvəndlər vurulmalıdır. Yəni dediyim kimi, lazım olan bütün peyvəndlər vurulmalıdır. Qızılça, məxmərək, tetanus, bir də su çiçəyi 10 il ərzində, 10 il son analizində vurulmalıdır. Yəni, arayışda bu qeyd olunsa, sizə əlavə peyvənd vurulmayacaq. Yoxsa əgər vurulmalı, lazım olan peyvəndlər həmin son ildə vurulmayıbsa, bunu məcburən ya SOS klinikasında, ya da sizə bir kağıza yazıb həmin peyvəndlərin adını yazıb verəcəklər ki, gedin vurun. Və sizdən qan analizi götürəcəklər, CD analizi götürəcəklər SOS klinikasında. Rentgen olunacaq, X-ray şüalarını yoxlayacaqlar. Yəni, vərəm olub-olmadığınızı, hepatit olub-olmadığınızı yoxlayacaqlar. Müəyyən yolxucu xəstəliyi olub-olmadığını yoxlayacaqlar və sizə müddət verəcəklər ki, həmin müddətdə gəlin. Bir dənə yadımdan çıxdı. SOS klinikasına gedərkən xarici pasportları, yəni uşağınız varsa, uşağın da xarici pasportu olmalıdır. Yəni 6 aylıq olsa belə uşağın xarici pasportu olmalıdır və 3-4-də də şəkil verilməlidir SOS klinikasına. 3-4-də şəkil. 4-də bir də xarici pasport. Uşaqlara belə xarici pasport alınmalıdır. Bunu yadınızdan çıxartmayın. Və sizə müddət veriləcək ki, məsələn 3 gündən sonra gəlin peyvəndləri götürün. 3 gündən sonra siz gedirsiniz SOS klinikasına yaxınlaşırsınız və peyvəndlərin nəticələrini götürürsünüz, analizlərin nəticələrini götürürsünüz və həmin zərf bağlı formada və möhürlü formada olunacaq. Həmin zərfi qəti şəkildə açmayın və səfirliyə həmin oradan necə almışsınız, həmin şəkildə verəcəksiniz. Təşəkkür edirəm, sağ olun.